Salam değerli izleyiciler, her birinizin sabahınız xeyir olsun. Değerli izleyicilerimiz, bu günlerim İlkin balamızın evimiz sılağı başladı. Allah ustalarımızın da eline koluna kuvvet versin. Allah xeyirxah xalqımızı var eləsin. İnşallah değerli izleyicilerimiz, bizim Rus kartımız videomuzun başlığında yerleşir. Elçin Vaqifoğlu'nun adınadır. Mən hər kəsdən xahiş edirəm ki, Ağcabədidə tikilən evimizə yardım eləyin ki, 700 manat borcumuz var. İnşallah o borcumuzu verək ki, evimizin işığı çəkilsin və sıvağı vurulsun. İnşallah o körpələri də yığaq o evə. Bax, ilkin mala kimi onu da sevindirək. Hər kəsdən xahiş edirəm. Yəni, bilirsiniz də, o evdə nə qədər ki, bir dənə hörgüyə pul vermişik də, ustalarımız işləyib, təmənnasız işləyib. Onun özü yanı bizə böyük bir köməkdir. Xahiş edirəm ki, körpələrə kömək eləyin. Hər birinizdən xahiş edirəm. Bu günlərimdə inşallah başladıq ilkin balamızın evinin sıvağına. Videomuz sona qədər izləyərsiniz, kanalımıza abunə olarsınız və like verərsiniz. Salam ay usta. Sabahınız xeyir. Sabah xeyir müəllim. İşiniz irəli, yorulmayasınız. Oh. Allah işiniz avam eləsin. Sağ olun, sağ olun. Nətər gedir işlər? Yaxşı. Tək ki yaxşı getsin qardaş. Allah köməyiniz. Qum xoşuna gəlir? Şəhəm deyir. Eləmi? Hələ belə qum. Hələ su olmuyor. Simentimiz nətərdir? Yaxşıdır mı? Yüksək simenti, yüksək. Yüksək səviyyəli simetdir. Hə, laf yaxşı. Ən gözəl. Haradasa 25 kisədə Mingəçevir qumu alsaq, polunu bəs eləyirik, hə? İnşallah. Alıb gətirərik. Allahın köməkdir. İlki. Aha, atarsan? Yaxşıyım. Gözün aydın olsun, hə? Evinin ürək bəxti açıldı. Bugün başladılar sıvağa. Köməkdə olsun. Onlar mənim arxamda durdular. Həmsə onların da arxasında dursunlar. Sağ ol, sağ ol, sağ ol Ayçi. Niyə görürsən? Canci yandan ha. Denə səni. Sən istəməyən olsun. Ay, İlçin elə belə oğlan da öyle usta. Ustalara dedin işiniz irəli, yorulmayasınız. Hə, demişəm. Ha, bax dedin, ürəyində dedin. Ha, ürəyində deyil, ey usta. Verəm usta, ürəkli işləyin, ürəkli işləyin. Oh, minə denəm buradayam. Paşlayan denəm bağlamışam pəyə, narahat olun. Ürəkli işləyin ustalar. Paşlayanı bağlamışam, ey usta. Tutağım da öl. Hə, tutağım da öl, onun ağzını cəyəm. Deyə ustalarımı tutsalar. Yox, vıymıy adamı. Vıymıy adamı, vıymıy. Vıysa ona bir dənsin qoysam, niyə çıxırlar? Möhkəm baba, Paşinyan, yindir qıraq ha. Yaxşı. Deyə, özdə bu yaxşından bağlayım, səyləyim ölübdə. Onu bastırım şaxta. Deyə səni. Sən istəmiyənəsin. İlçin evin baxtı açıldı. İndi rəngin nə rəngi eləyə İlçin? İndi nə bilim də? De görək nə rəngi eləyə? Qırmızı. De buna nəcən evin belə üstündə. Buna nə evin rəngində? Sənə səni? Sən istəmiyənəsin. Bana lezzet edildi. Degene, de görmek için o sıvağı özün kurabilirsen biraz. Dene sen o. Sen sudan yanıl. Degene, görelim ne var ustalarımız. Kardeş, Allah canınızı sağ eylesin. Gelen kimi maşallah. Sizden böyle, sizden böyle. Allah canını sağ eylesin. Bire. Bu işe felakkar olmuşlar. Bu işi gördürürsen Allah köməyin olsun. Sağ ol qardaş.
İlçin, ha ilçin elə belə olan da öyle. Azərbaycanda yedilən olan ki bu Paşinyan pəyədə aç su sahibi. Açıb bırakmır. Hə, onun maşındı. Sivanda gördüm onu. Sivanda sən də öldürmüşsən bəsədə. Onun üstünə çəkəmişsən gedən. Hə. İçin ona saxlayırsan yoxsa nə verirsən? Sən nə edir Şirvanı da gördün? Usta, bizdə bu müharibə dayanan günü Müharibə dayanan günü. Paşilyanın şəkilini vurmuşdular asfaltda yerə. Hamı gəlirdi, əyəxləyirdi onu. İçin də onu deyirdi. Yəni deyə Şirvanlıda deyir, gördün də sən də hamınız əyəxləyin onu gedəndə. Görsən İçin. Görcənif də sıvah vurmağı. Yaxşıdır, hı? Hə. Boşuna gəlir. Hə, gəlsin. Dənə sənə. Sən istəmiyən olsun. Deyirəm, bəlkə biraz da özün vurasan mı sıvağı? Hə, vura bilərsən. Bəlkə də vuracağım. Bəlkə də vura bilərsən, hə? Get, deyir, əminin yanına dur, bax öyrəcən. Yeçələndə heç olmasa sıvaq vura bil. Göt, görürüm o malanı. Malanı göt, gel buradan əminin yanına dur, görürüm, vura bilirsən. Gel, görürüm, vura bilərsən. Vur, görürüm. Ben de. Tamam, geç. Geç, sustan yanına dur. Evet, durum o da bak o tarafa. He, o tarafa bak. Gel, kaçma, bırak. Cabra, ma verim alan. Bu fasulye geldim vereyim. Cabra, adı da verim. Örceğim, ha, babı içini örceğim. Koyun sıvah olsun. Cabra, cebir. Yok, yok. Elime bak, bak bir de götürdüm. Ha, bak bir de vururum. Sağ ol. Vay, Ömerli başlı vurdu. Dayı için ustalar geçsin de özüm yine. Bak, bak tut yok elini tut ya. Bak göstereyim de. Bak ima bak. Bak ima bak. Bak. Haa şapılda değil mi için? Haa işte. Ay yavaş. Haa yakışıldı. Bes bes için. Sağ ol. Eziyet çektin. Borcumuz neydi için? Sağ olun. Sağ olun. Sağ olun. Görürsen her ustalarımız ne sıvah vurur. Yok, için örgene ye. He. Örgene ye. Yavaş yavaş için de örgene ye. He. İlçin öyle böyle olan da öyle. He. İlçini... Paşinyan koluya bağlıysa... He. Öyle böyle olan da öyle. İlçini hamı çok istiyor. İzleyicilerimiz hamısı çok istiyor. Değil mi? He. Onun o... Görünkürem bana... Demeğiyle... Bir de o, görürsen bir el onu deyirəm denəsən, o çağırıqmır. Görürsen, istəmiyorum. Kim deyir desin, elə deyir, çağırıqmır ha. Lapsifdə dedim denəsən, dedi sən öl. Qıraqdan nənəsi deyir ki, bək akşamı ölsə, beyimiz yarım çıxalar axı. İndi ondan sonra ağılına batıb elə deyir. Deyir, sən istəmiyən ölsün, beyimiz yarım çıxalar. Değerli izleyicilerimiz, bir balaza masallamışam, sizinize sağlı. O da kesici eder inşallah. Ustadın ellerim kafeli vurdunuz, kurtardınız şehit kulağına. Allah köməyiniz olsun. Sağ ol, sağ ol. Allah xeyirxah qardaşlarımızın, bacılarımızın canı sağ eləsin. Niyə onlar dəstək olmasa biz heç nə edə bilmərik. Düz. Amma qəşəng sərinlikdir ha. Nəsil sıvaq vurmalı havadır. Gör neçə gündür qaynar gündür. Gəlin bir çay için usta, çay soymamış. Amma çiçək. Gəlin bir çay için. Çayımız soymamış.
Qatar gedir, həfi dost işlər. Yaxşı gedir, Allah hamısını sağın sağın. Sağ ol. Sağ ol. Allah köməklərin olsun, Allah sənə sağ olsun. Allah səbəb sənə canlı Allah xeyir versin. Sağ ol. İçinin toyun görəsən bu evdə. Sağ ol, çox sağ ol. Axırı ki evin bəxtasında. Hə, sağ ol. Hamısına da sağ ol, sağ ol. Tutdakilər də hamısına Allah sağ ol, sağ ol. Sağ ol. Bunu çoxdan sıvamalı idik. Həmi istəyə görə dedilər vurmayın. Hə, deyir vuran kimi nə bilim onu sıvırsan quruyur. Hə, biraz istəyə görə, biraz da İlkinin bir dayısı var, sağ olsun, söz verdi, gəlib vurmadı. Allah o ömrünüzün ilə. Biraz da o bizi Allahdı. Ondan sonra da sağ olun elə Allah. Sizə qismət imiş də bu yeri subaba. Valla, qismətdən artıq yemək olmaz, qardaş. Hə, oturun bir çay çeyin. Sigaretin zərə çəkdin də bir çay iç sonra. Getmişdin dərsə, yoxsa hələ dərs açılmıyıb? 15 açılır. 15 açılır. Neçədə oxuyasan indi? 5-də. 5-də? Hə. Xoşuna gəlir? Hə. Görsən, əmrlərinə qəşəyə sabah vurur. Allahdan sağ ol. Sağ ol. Sağ ol. İki, hani görürmü sən? Görürüm mənə. Görürüm sən? Nə yapışı mı sən ustalara? Nə pişir misən? Deyə şey pişirəcəm. Kələm. Kələm. Dolmayı dolma. Dolma. Kələm dolması. Hı. Dönü sönü. Azdan yanır. Kələm dolması yiyə bilirsən ödü. Hə. Boşuna gəlir. Bəy, burdan babalara nə deyirsən? Oradan babalara deyirəm ki, onlar sağ olsun. Həmsə mənim arxamda duyurlar. Onu da həmcə arxamda dolsunlar. Sağ ol, ay üçün, sağ ol. Maşallah. Hava gəşəkdir, deyilən iş. Hələ gedir, iş. Yenəmə ki, burası siyyət qapısıdır. Allah, neçə gün sizdən qırırıq. Bura gələn kimi... Şimdi nə bir... Qapısı qırmalıdır. Xeyirli olsun, Hacı Vafət. Allah qədər, Allah köməyin olsun. İstələrimiz zəfəş gəlir, mələri qollara vurmasın. Nə iş görürük, Allah çox çox Allah köməyiniz olsun, Allah sağ olun, sağ olun. Sağ ol. Allah hamını da qorusun, ağzılarını qorusun. Amin, amin. Allah sağ olun, dəyməsin, fəqan. Rüyaldan sənə sevilsin Allah. Amin, sağ ol, sağ ol. Sayımız gəlir, bir usta. Gəlir. Məllim, qoy, bəlin kaçıb tutarım mı? Görsən, nə işin? Sabah nətər vururlar. Elə özün örgənsəydin, ilki. Ödəyimiz səbəyə. Elə özün sıvı yardımdan, hə? Elə mi? Hər şey yaxşı olsun. Yaxşı olar inşallah.
yeğenimizin bir böğrünü yarıya kadar kaldırdılar ustalarımız. Şimdi de kestiler karşı tarafa. Burada bu şunu sallarım, bunu şimdi leh vurdum dedim. Rubinli alınacak, bunu da buradan leh vereceğiz, kalacak sıvağın altında inşallah. Seyran, gözümüz aydın olsun. Ahir için bugün başladık sıvağa. Allah kömeğiniz olsun. Canınızı sağ eylesin. Kimin ne kadar bu evde emeği varsa, bir manatlık kömeği varsa, Allah hamısını kömeğinde olsun. Amin, amin. Allah hamısını min evvelsin versin başlarından tüyür. Balalarının xeyir işleri kısmet olsun. Amin, evlatları amin. Olmayanlara Allah evlat kısmet eylesin. Amin Allah. Senin de Allah canını sağ eylesin. Bala ustalarımızın da Allah canını sağ eylesin. Balalarını sağlasın. Sağ ol, sağ ol. Senin de Allah nebenin şefasını versin. Balanın hoşbaxt eylesin. Senin o kadar eziyetin var, o kadar eziyetin var bala. Allah kömeğin olsun. Sen bir tane maşını bu halkın yolunda, cemaatin yolunda kurursun. Allah seni de kömeğin olsun. Ne kadar bak o pencerelere. Allah Kemal balamın ömrümüzün eylesin. Allah hoşbaxt eylesin. Canlarım hamısınızı. Bala şey kardeşimin. Allah min evvelsin versin. Canın sağ eylesin. Yetkinin babası. Allah hamınızın kömeğin olsun. Kim ne kadar eziyet çekipse, kömeği eleyipse Allah da onların kömeği olsun. Amin, amin. Amin inşallah. Bu kesiye kömek edeyim. Onu bağlarım sevindirip Allah yollarım bağlarım. Amin inşallah. Demeli değerli izleyicilerimiz, bugünleri bir güzel şart haberimiz de var. Bir güzel bacımız adının seçilmeyi istemiyor. Çok sağ olsun. 300 manat pul gönderdi. Ağzabed'de dikilen evimize. Onun demeli şunur sistemini alacağız, tok sistemini. O güzel bazımız bu məhərrəmli ayında Allah xatirinə bir mən götürürəm öz üzərimə. Çox sağ olsun o bazımız da. Allah canı sağ eləsin, Allah cibinə min bərəkət versin. Və bir gözəl qardaşımız da evimizin sıvağı üçün simet nə qədər gedirsə deyib mənlikdir. Allah kömək olsun, Allah canı sağ eləsin. Elə 5000 rubl göndərib ki, siment alarsan, əgər çatırmazsa, dərhal mazəng elə, yenə pul göndərim. Allah qazançlarım bol eləsin, ciblərinə min bərəkət versin. Ağzabərdə tikilən evimizin dostlar, solu düzülür. İnşallah Allahın köməkliyinə şununumuzu alırıq. Zaur ustamız Bakı şəhərindən gəlib. İnşallah tokumuzu çəkəcəkdir. Ondan sonra başlayacaq evimizin sıvağının qumu varımızdır. Bir dənə alacaq simet. İnşallah başlayacaq. Sıvağımız vurulandan sonra alçıpan sistemini alıb başlayıb alçıpanı vuracaq. Kimin gücü nəyə çatırır, kömək eləsin o körpə balalar. Məhərrəmli ayında Allah xatirinə, Allah rızası üçün. Yəni bilirsiniz də ustalarımız təmənnasızdır. Allah canlarını sağ eləsin. Bax o evdə poldur, patologdur. Ondan sonra şunu alacaq. Tok sistemidir. Gəlib hamısını təmənnasız eləyirlər. Çox sağ olsunlar. İlkin balamızın da evinin sıvağı. İlkin balamızın da evinin sıvağını. Yəni hər yerdə 4 manata vururlar düz sıvağı. Çox sağ olsun bax bu qardaşlarımız da 3 manata gəlib vurur. Allah canları sağ eləsin. Axırda da kvadratı hesablanacaq. Necə edirsə 3 manatdan pulum verəcəyik. İndi inşallah qutaran kimi birinci yüz, ikinci yüzə gedir. Mingəçöyür qum alacaq. 25 kisə. İnşallah ondan sonra da düz sıvağım vurub. Emusiyasını alıb. Rəngin vuracaq. Olacaq gözəl. Səliqəli. Sağ ol, qədər ol. Sağ ol. Allah sizin də köməyiniz olsun ki, siz də hörmət elədiniz. İlkin ərəsət olub, ilkin dəqiqədə bir çay gətirir ustalara. Dəyərli izləyicilərimiz, bu
üzünə olan çəkilişimiz yekunlaşır. Yəni canını ona görə aça bilmirik ki, üstünüzə sağlıq, bir balaca xəstələnmişəm. Dua eləyin, tez sağalım. Çəkilişimiz elə burada da yekunlaşdı dostlar.